Bu nə jackpotdur belə? Optima çıxır satışa. Bəli, ölkəyə yeni gələn Kia Optimamız möhtəşəm bir qiymətə satışdadır. Dostlar, bax 2017 VIN 18 diod stoplar, 4 salafan təkər, fəqət bir dənə salon gözəlliyini çək. Salon ideal bir vəziyyətdə, dəri salon. Sidenkalar elektron, bax gördüyünüz kimi. Oturacaqların qızdırılması, soyudulması, böyük monitor, klimat kondisioner, multirol, start stop, lip stoplar, panorama dam şüşə, say-say qurtarmaz da yəni komplektasiya. Açarsız daxil olma, ölü zona, güzgülərin qatdalanması, bahalı disklər, ön hissədən çox ideal vəziyyətdə görünüşə malikdir. Bax gördüyünüz kimi tam səliqəli bir vəziyyətdə, ən əsası da Bakıda sürülməyib. Yəni çoxlarınız axtarırsınız ki, yeni gələn bir avtomobil olsun, ucuz qiymətə, bəli, bax o bu avtomobildir. Cəmi 23.500 manata polnu full 2017 VIN 18. VIN-i də idealdır. VIN-də bir dənə bax qısok kapotun zədəsi ilə gəlib. Minimum zədədir. 138 min mil yürüyüşdədir. Təcili satılmalıdır avtomobilimiz. Dediyimiz kimi 23.500 manata. Ünvanımız Köhnə Günəşli, ucuz avtosalon. Buyurun.